biz bir daha bizim polis əməkdaşlarına öz təşəkkür və minnətdarımızı bildiririk. Bir daha yaşasın Azərbaycan polisi deyirik. Ulu öndərimizin sözləriyle bitirmək istəyirəm. Azərbaycan polisi dövlətimizin, xalqımızın keşiyində duran mübariz bir orqandır. Yaşasın Azərbaycan polisi. Hər şeydə gözəllik var. Gör nə qədər yaşasın Allah. Hal-hazırda gördüyünüz kimi şəhid anaları nəqliyyat vasitəsinə daxil olublar. Bir daha Göygöl rayon polis şöbəsinin Sarısu polis bölməsinin rəisi Yaqub Hüseynova öz təşəkkürümüz və minnətdarlığımızı bildirdik ki, bugünkü gün yolda qalmış şəhid ailələrini nəqliyyat vasitəsindən təminlədi. Hal-hazırda Bakı şəhərinə yola düşürlər. Bu maşının xarab olmağı, yolda qalmağının bizə bir dənə xeyri oldu ki, şəhid analarımız və burada olan bütün Azərbaycan xalqımızın nümayəndələri bax polislərimizə olan sevgisinin artmağı oldu. Mən çox sevinirəm ki, polisə olan sevginin bu qədər artdığına şahid oldum. Polislərin maşının tutmağı, o şoförün ödənməsi, anaların hizmətində durmasına gözümlə şahid oldum. Və hər kəsə çox təşəkkür edirəm. Başda da rəisimizə, həqiqətən də təşəkkür edirəm. Elə Polad Həşimova sahib çıxacaqlarına da əmin oldum. Valla, sağ olsunlar, var olsunlar. Biz bir daha təşəkkür və minnətdarımızı bildiririk. Sarısu polis bölməsinin rəisinə və əməkdaşlarına çox dərin və minnətdarımız təşəkkürümüzü bildiririk ki, bugünkü gün bu təşəkkürü irəli sürdülər. Hal-hazırda şəhid ailələrimiz Bakı şəhərinə yola düşdü. Minnətdarlarına təşəkkür edirik. Sağ salamat keçsin. Hər borcumuzdur. Sağ salamat keçsin. Borcumuz.